Salam, martın 31-də Türkiyədə keçirilən bələdiyyə seçkiləri nəticələri dünən ləğv edildi. Türkiyənin ana müxalifət partiyası CHP-nin namizədi kimi İstanbulda keçirilən bələdiyyə seçkisinin qalibi olmuş Ekrem İmamoğlu İstanbul seçkisi nəticələrinin ləğv edilməsi qərarını pisləyib və bunu sırf diktatorluq adlandırıb. Türkiyənin ana müxalifət partiyası CHP-nin namizədi kimi İstanbulda keçirilən bələdiyyə seçkisinin qalibi olmuş Ekrem İmamoğlu İstanbul seçkisi nəticələrinin ləğv edilməsi qərarını pisləyib və bunu sırf diktatorluq adlandırıb. O, İstanbulun mərkəzinə toplaşmış minlərlə tərəfdarı qarşısında etdiyi çıxışda Ali Seçki Şurasının qərarını xəyanətkar adlandırıb və deyib ki, mübarizəsini dayandırmayacaq. Stat. Onlar bizim qazandığımız seçkini bizdən almaq istəyirlər. Siz bəlkə də məyusunuz, amma ümidinizi heç vaxt itirməyin. Statın sonu. Efendim, neymiş? Sandık kurullarına yapılan olağanüstü itiraza görə seçimi iptal etmişmiş. Ya kardeşim, aynı kurullarla geçen yıl Haziran seçimlerinde Cumhurbaşkanı seçtin. Aynı kurullarla referandum yaptın, anayasa değişti. O zaman anayasada şaibelidir, cumhurbaşkanlığı seçimi de. İstanbulda seçki nəticələrinin ləğvi qərarından dərhal sonra lirənin məzənnəsi kəskin düşüb. Reuters yazır ki, hakimiyyətin seçki qərarı investorları narahat və çaşqın duruma salıb. Avropa Parlamentinin Türkiyə üzrə məruzəçisi Kati Piri deyib ki, bu qərar ölkədə hakimiyyətin seçki vasitəsilə dinc ötürülməsinə olan etimada son qoydu. Bu mövzuya yenidən qayıdacaq. Gəncə hadisələrinə görə həbs olunanların yaxınları prezident aparatı qarşısında aksiya keçirməyə cəhd ediblər. Onlar Azərbaycan və ingilis dillərində şüarlar qaldırdıqdan sonra polis bir neçə şəxsi saxlayıb. Daha sonra onlar ailə məhkəmə qarşısında toplaşaraq etiraz aksiyası keçiriblər. Biz valideynlər fəryad edirik, biz analar. Dərdimizə kimə deməliyik? Bu Azərbaycanın prezidenti. Bax, gözünü aç, qulağını eşit, bil, gör, bu fəryad, ana fəryadı nə deməkdir? Mayın 7-sində Gəncə hadisələri ilə bağlı həbs edilmiş və işgəncələrə məruz qalmış şəxslərin bir qrup ailə üzvü Prezident Administrasiyasının qarşısında etiraz aksiyası keçirməyə cəhd ediblər. Etirazçılar Gəncə işi ilə bağlı istintaqa rəhbərlik etmiş müstəntiqin və digər şəxslərin fotolarını nümayiş etdirib. Hökumətdən insanlara həbs və istintaq zamanı işgəncə vermiş şəxslərin hüquqi məsuliyyətə cəlb edilməsini tələb ediblər. Onlar Azərbaycan və ingilis dillərində şüarlar qaldırdı. Sonra etiraz aksiyası polis tərəfindən dağıdılıb. Bir neçə etirazçı saxlanılıb. Bunlar həbsdə olan Elmir Hüseynzadənin atası, Natiq Hüseynov və Abbas Abbaszadənin atasıdır. Aksiyanı işıqlandıran jurnalistlər də saxlanılsa da sonradan sərbəst buraxılıb. Etirazçılar daha sonra ailə məhkəmənin qarşısında toplaşaraq etiraz aksiyasını davam etdiriblər. Hamınız gələn valideynlər deyir ki, uşaqlarımıza işgəncə verildi. Onlar yalan döyülü, həqiqətən olmuş şeydir. İnanmırlarsa da, gedir o kürdəxanada, həbsxanada yatan uşaqları görsünlər ki, onların ciyarları uca, hansı deşik var bunlarda. Qarım xəstəliyəm. Gəlin kesin adından ərizə təqdim etmək istəyirdik. Bu ərizənin bir hissəsini mən Gəncədə aksiya keçirəndə, etirazımızı bildirəndə oxumuşdum. Artıq tam dolğun bir formadadır. Balalarımıza azadlıq, günahsız yatır. Yoldan çörək alıb gedəm. Yoldan bilet alıb gedəm. Hamısını sağlıqlar. Çəkin. Bax, mənim oğlum şeyinçidir, namaz qılır. Bas genç olsun xanım, İvanç olsun. Müsəlman dövlətində yaşamırıq. O uşaq İmam Hüseyn şəhərində gözün açır. Gəncə dindarlar diyarıdır, Gəncə möminlər diyarıdır. Bəli. Deyir, sənin oğlun deyir, Hüseynçidir. Onun imamıdır Hüseyn. Hüseynə canı fəd olsun. Bəli, onun imamlarıdır. Nədir? İvanç olsun. İmam Hüseyn şəhəridir Gəncə şəhəri, onu bilir. Biz ədalət. Ali məhkəmənin qarşısına gəlmişik ki, bizim işimiz ədalətlə baxılsın. Məhkəmələr düzgün qərar versin, diskriminasiya eləməsinlər bizim vəkillərimizi, qaldırdıqları vəsatətlər təmin olunsun. Biz ev vaxtı. Onlar bu haqqı görürlər, ürəkləri yanır bizim uşaqlarımıza görə. Polislər bizdən nə istəyir?
adalətlə baxırsa bizim balalarımızın işinə, bizim balalarımız buraxılmalıdır. Bizim balalarımız cinayətkar deyil. Biz mətbuatıq. Birdir də nəsə bilmə. Xahiş edəcəyik ki, Ali Məhkəmə sədri bizi qəbul eləsin. İnşallah ümid edirik ki, bizi qəbul eləyəcək. Amma hər halda bilmir, eləyəcək, eləməyəcək, bu barədə məlumat verəcək. Qəbul eləmək məcburiyyətindədirlər. Biz anaların fəryadını bir qurum eşitməlidir. Heç kəsi biri dinləməlidir. Məcburdurlar bizi qəbul eləmək. Bizim balalarımızın günahı yoxdur, bizi qəbul eləməlidirlər, bizim uşaqlarımızı bıraxmalıdır. Dünəndən hər kəs AYNES-in yenidən fəaliyyətə başlayacağından danışır. Buna səbəb isə Vahid Mustafayevin verdiyi açıqlama olmuşdu. O açıqlamasında Respublika Prokurorluğundan bəraət məktubu aldıqlarını və dövlət çevrilişinə cəhdlə bağlı Azərbaycanda aparılan tədqiqatlarda AYNES yayın və media şirkətinin hər hansı bir günahının olmadığının tam sübuta yetirildiyini demişdi. Lakin çox keçmədi ki, Baş Prokurorluq və Milli Televiziya və Radio Şurası xəbəri təkzib etdi. Nur Şiravan Məhərrəmli AYNES televiziyası ilə bağlı məsələnin bitdiyini dedi. Baş Prokurorluqdan verilən məlumata görə həmin məlumatlar təkzib olunmaqla bildirilir ki, Bakı Apellyasiya Məhkəməsinin qanuni qüvvəyə minmiş 29 iyul 2016-cı il tarixli qərarı ilə Milli Televiziya və Radio Şurasının AYNES müstəqil yayın və media şirkətinə qarşı kütləvi informasiya vasitəsinin fəaliyyətinə xitam verilməsi barədə iddiası təmin edilərək şirkətə verilmiş xüsusi razılığın, yəni lisenziyanın qüvvəsinə və telekanalın fəaliyyətinə xitam verilib. Baş prokurorluqda istintaq edilən AYNES müstəqil yayın və media şirkəti MMC-nin vəzifəli şəxslərinin vətəndaşların hüquqlarını pozan, ha belə qanunla müəyyən edilmiş vəzifələri yerinə yetirməkdən yayındıran və başqa cinayət əməllərinin törədilməsi üzrə cinayət işinin icraatına şəraitin dəyişməsi ilə əlaqədar onlara aid hissədə xitam verilib. Milli Televiziya və Radio Şurasının sədri Nurşirova Məhərrəmli deyib ki, Baş Prokurorluğun məlumatının AYNES televiziyasının fəaliyyətinin bərpası ilə bağlı yayılan məlumatlara heç bir aidiyyəti yoxdur. O bildirib ki, AYNES haqqında sosial şəbəkələrdə məlumatların yayılması bu televiziyanın yenidən açılması məsələsinin gündəmdə olması anlamına gəlmir. Stat. Məlumatlar sosial şəbəkədə yayılırsa, bu demək deyil ki, bu məsələ gündəmdədir. Bakı Apellyasiya Məhkəməsi AYNES televiziyası ilə bağlı öz qərarını verib və televiziyanın fəaliyyətinə xitam verilib. Bununla da AYNES televiziyası ilə bağlı məsələ bitib. Statın sonu. Baş nazirin Sabit Mavin Abid Şərifovun səhhəti pisləşib. O, paytaxtda yerləşən xəstəxanalardan birində müalicə alır. Baş nazirin sabiq müavini Abid Şərifovun səhhəti yenidən pisləşib. Məlumata görə səhhətində problem yaranan Şərifov paytaxtda yerləşən xəstəxanalardan birinə müraciət edib. Məsələ ilə bağlı açıqlama verən sabiq baş nazirin müavini hansı xəstəxanada olduğu barədə məlumat verməsə də həkimdə olduğunu təsdiqləyib. O bildirib ki, müayinə olunduğu üçün çox danışa bilmir. Qeyd edək ki, 79 yaşlı Abid Şərifov ürəyində problem yaranması səbəbindən İsraildə müalicə olunur. O, İsrailin Hayfa şəhərindəki xəstəxanaya yerləşdirilmişdi. Sabiq baş nazir müavini orada əməliyyat keçirmişdi. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyev mayın 7-sində Qobustan rayon mərkəzi xəstəxanasının açılışında iştirak ediblər. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyev mayın 7-sində Qobustan rayon mərkəzi xəstəxanasının açılışında iştirak ediblər. Səhiyyə naziri Oqtay Şirəliyev görülən işlər barədə dövlət başçısına məlumat verib. Qeyd edilib ki, 90 çarpayılıq Qobustan rayon mərkəzi xəstəxanasının ümumi ərazisi 2,6 hektardan çoxdur. Vurğulanıb ki, xəstəxanada əsasən Yaponiya, Cənubi Koreya, İtaliya və Türkiyədən alınan müasir tibbi avadanlıqlar quraşdırılıb. Hazırda xəstəxanada 26 həkim və 51 orta tibb işçisinin çalışdığı qeyd edilib. Prezident İlham Əliyev xəstəxananın açılışı zamanı bildirib ki, bu il 6 milyona yaxın insan dövlət xətti ilə müayinədən keçəcək. Qaydaq yenidən Türkiyədə ləğv olunan seçki nəticələrinə. Ərdoğan İstanbulda seçkilərin nəticələrinin ləğvinə münasibət bildirib.
Erdoğan partiyasının Türkiyə Böyük Millət Məclisindəki qrup toplantısında çıxışında seçkidən əvvəl bəzi kirli əllərin işə qarışdığını deyib, o həmçinin əlavə edib ki, bizim məqsədimiz pozulan haqlarımızı bərpa etməkdir. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Ali Seçki Qurumunun İstanbulda keçirilmiş bələdiyyə seçkiləri nəticələrinin ləğvinə dair qərarına münasibət bildirib. Erdoğan partiyasının Türkiyə Böyük Millət Məclisindəki qrup toplantısında çıxışda seçkidən əvvəl bəzi kirli əllərin işə qarışdığını deyib. İlçə və il seçim kurullarındakı itirazlarımızın ardından konuyu Yüksək Seçim Kuruluna taşıdık. Sunduğumuz belgeler gayet sağlamdır. Yaptığımız her itirazın gerisinde inkarı mümkün olmayan somut deliller vardır. Şayet aradaki fark neredeyse yarı yarıya azalmamış olsaydı mesele buralara kadar zaten gelmezdi. Değerli arkadaşlar, biz bu yapılanların hesabını milli irade hırsızlarından sormazsak milletimiz bizden hesap sorar. Erdoğan məqsədlərinin pozulan haqlarını bərpa etmək olduğunu deyib, onun sözlərinə görə YSK bütün tərəfləri dinləyib, müraciətləri araşdırıb və tərəfsiz şəkildə qərar verib. Erdoğan İstanbul seçkilərində milli iradəyə qəsb olunduğunu vurğulayıb. O, ölkədə iqtisadi sahədə müşahidə olunan qeyri-müəyyənliyə diqqət çəkib. Stat. Biz millətimizlə birlikdə istiqlalımıza sahib çıxdıqca iqtisadi sapatajlar artır. 15 iyul hərbi çevrilişə cəhddən əvvəl yaxşılaşmağa doğru gələn iqtisadi göstəricilər alt üst oldu. Bu, tam bir iqtisadi sapatajdır. Statın sonu. Növbəti bələdiyyə seçkiləri iyunun 23-ünə təyin olunub. CHP İstanbulda təkrar seçkiyə qatılacaqları barədə qərar qəbul edib. Bugün Türkiyənin Cumhuriyyət Xalq Partiyasında Ali Seçki Qurumunun İstanbulda keçirilmiş bələdiyyə seçkilərinin nəticələrinin ləğvinə dair qərarının müzakirəsinə həsr olmuş yığıncaq keçirilib. İclasda CHP sədri Kəmal Qılıçdaroğlu, paytaxtın İstanbul Bələdiyyə Sədirliyinə namizəd Əkrəm İmamoğlu və digər şəxslər qatılıblar. Yığıncaqda partiyanın bundan sonra hansı adımlar atacağına dair müzakirələr aparılıb. Müzakirələri nəticəsində iyunun 23-də İstanbulda keçiriləcək təkrar seçkidə iştirak etmək barədə qərar qəbul olunub. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər, sabah görüşmək ümidi ilə hələlik.